Hər vaxtınız xeyir, dəyərli dostlar, xoş gördük hər birinizi. Canlı yayımda mən, Natiq Ədilov, bugün mənim qonağım, iqtisadçı alim, ADR Hərəkatının sədri Qubad İbadoğludur. Qubad bəy, xoş gördük sizi. Xoşunuz olsun, Natiq bəy. Qubad bəy, əvvəlcə ekranı biraz zəhmət olmasa kənarlaşdırın, sizin görüntüsü tam düşsün. Əziz izləyicilər, məlumat verim ki, bugün biz Qubad bəylə ölkədəki ictimai siyasi vəziyyəti müzakirə edəcəyik. Qubad bəyin bu günlərdə həmişə olduğu kimi maraqlı açıqlamaları olub ölkənin iqtisadi vəziyyəti ilə bağlı. Yəni iqtisadi vəziyyət dedikdə bəlkə də bu söz birləşməsi bəzilərinə qəribə gələ bilər, anlaşılmaz gələr. Bizim günümüz güzaranımızla bağlı, vəziyyətin nə yerdə olması ilə bağlı araşdırmalar var, onları danışacaq, mənim suallarım olacaq. Siz də bu yayımı izləyin, paylaşın və sizi maraqlandıran sualları şərh bölməsində bildirin. Mən çalışıb onları ümumiləşdirib Qubad bəyə verəcəm. Qubad bəy, istərdim söhbətimizə bugün sosial şəbəkələrin ciddi müzakirə mövzusu olan siyasi məhbuslarla bağlı məsələyə münasibətsiz öyrənməklə başlayayım. Xüsusən Mehman Hüseynov artıq 11-ci gündür azlıq aksiyası keçirdir. Bu aksiyaya dəstək olaraq bir çox siyasilər də etiraz aksiyasına başlayıb. Sizin münasibətinizi öyrənmək istərdim ki, bu siyasi məhbuslara Azərbaycan hökumətinin son vaxtlar bu şəkildə aqressiyasının kökündə nə dayanır? Siz Azərbaycan hökuməti alternativ fikri sevmir, eyni zamanda tənqidlərə dözümsüzdür və ona görə çalışır ki, onların qarşısını almaq üçün tənqidi jurnalistləri və eyni zamanda siyasət adamlarını, ictimai xadimlərini qapalı institutlarda saxlasınlar və bunun müddətini artırsınlar və müxtəlif vasitələrlə həmin institutlarda da onları təzyiq və təsir altında saxlayırlar. Yəni, bu bir növ Azərbaycan hakimiyyətinin mövcud rejimin xarakterinə irəli gələn məsələdir və burada təbii ki, bir tərəfdən özlərinə qarşı olan tənqidləri belə vasitələrlə neytrallaşdırmaq, digər bir tərəfdən isə bunu başqa tənqid etmək uğrunda olan, fikrində olan, niyyətində olan şəxslərə göstərməklə onları bu işdən, bu fəaliyyətdən çəkindirmək məqsədi daşıyır. Və illərlə də ki, bu davam edir və bu ona görə davam edir ki, həm buna qarşı ictimai təzyiq, təsirlər kifayət qədər güclü deyil. Ona görə davam edir ki, burada həm də beynəlxalq təşkilatların mövqeləri, rolları bu prosesə ümumiyyətlə müdaxilələri çox zəifdir və bir çox hallarda hətta aldatıcı xarakter daşıyır və bizə də gəlir ki, bütövlükdə dünya Azərbaycan demokratlarını, tənqidi jurnalistləri və eyni zamanda demokratiya və insan haqları uğrunda mübarizə aparan vətəndaş cəmiyyəti fəallarını müdafiə edir, amma əslində bir çox hadisə dərdi ki, uzun müddətdir ki, Azərbaycanın mövcud hakimiyyəti ilə beynəlxalq səviyyədə formalaşmış və korrupsiyalaşmış qrup arasında bir əlaqə olubdur və burada çirkli pulların yuyulmasından tutmuş də ki, korrupsiya fəaliyyətinə qədər müxtəlif fəaliyyətlər onlar arasındakı münasibətləri daha da yaxınlaşdırıbdır. Bu baxımdan beynəlxalq səviyyədə, beynəlxalq institutlar tərəfindən də qərarlar qəbul etmək o qədər də asan deyil. Və mən bunun ayrı-ayrı beynəlxalq institutlarda təmsilçisi olan bir şəxs kimi də qeyd eləmək istəyirəm və beynəlxalq səviyyədə keçirdiyim görüşlərdə. Qubad bəy, icazə verin burada sözü kəsim, sizin fikirlə bağlı bir məqama toxunum. Demək, Mehmana qarşı bu əməliyyata hələ ki Azərbaycanın hakimiyyətində olan siyasi şəxslərin münasibətini biz eşitməmişik, amma onlar əllərinin altında saxladığı belə deyək, şəxslər vasitəsilə dövriyyə belə bir fikir buraxırlar ki, gələn ay, yoxsa bu ayın əvvəlində Avropa İttifaqı ilə Azərbaycan arasında mühüm bir sənədin imzalanması gözlənilir və deyirlər ki, bu səsküy, bu qalmaqal ona görə törədilib ki, Azərbaycanla qərb təsisatları arasında vəziyyət gərginləşsin. Belə bir ehtimala necə baxırsınız? Doğrudan mı elə bir Azərbaycan hakimiyyət daxilində elə bir qruplaşma mövcuddur ki, Mehman Hüseynov ümumiyyətlə siyasi məhbuslar məsələsi ilə o işi belə deyək, sarvat eləməyə çalışsın, təxribat yaratmağa çalışsın? Mən düşünürəm ki, müəyyən əsasları var və Azərbaycan hakimiyyəti də monolit deyil və Azərbaycan hakimiyyətində də həm xarici siyasət kursuna görə, həm kövrədə daxildəki münasibətlərə görə müxtəliflik mövcuddur və yeri gəlmişdən qeyd edeyim ki, 2018-ci ilin
siyasi nəticələri də göstərdi ki, Azərbaycan hakimiyyəti ötən il daha çox Rusiyaya yaxın oldu, daha çox belə də ki, Rusiya ilə münasibətlər, görüşlər, müzakirələr və Rusiyanın təsiri altında qərarların qəbuluna getdi. Yəni, bu bütövlükdə Azərbaycan hakimiyyətində Rus pərəs və Rusiyadan idarə olunan belə də ki, qüvvələrin də mövqeyinin möhkəmlənməsi deməkdir. Və bu baxımdan o Rusiyanın Azərbaycan hakimiyyətində idarə elədiyi çox yüksək vəzifələrə belə deyək ki, təyin elədiyi şəxslərin prosesə təsir imkanları var və onlar çox mütəbir vasitələrdən istifadə edirlər. Burada həm parlament üzvlərinin iştirakı nəzərdə tutulur, eyni zamanda media bu prosesə cəlb olunur. Bilirsiniz ki, media uğrunda da bir mübarizə var Rus pərəs və Rusiya yönlü qüvvələrlə digər qüvvələr arasında və digər qüvvələr Rusiya yönlü qüvvələr kimi təşəkkül deyil. Onlar daha ciddi işlər görmək imkanlarında deyirlər. Sadəcə olaraq iqtisadi baxımdan ola bilər ki, daha böyük potensiala malikdirlər. Amma siyasi qərarların qəbulunda yenə də Rusiya yönlü qüvvələrin deməli, qərarlara təsir gücü daha üstün göstərir və 2018-ci ildə onların mövqeyi daha da möhkəmləndirir. Daha da möhkəmləndirir, deyirsiniz. Bəli. Azərbaycan aspektləri açıq-aşkar görsəndir. O ki, qaldı Avropa ilə Azərbaycan arasında strateji əməkdaşlıq memorandumunun imzalanmasına. Bununla bağlı uzun müddətli bilirsiniz ki, müzakirələr gedir, amma nəzərə almaq lazımdır ki, ötən ilin yayında Avropa parlamenti bir mənalı şəkildə qərar qəbul elədi ki, Azərbaycan aşağıdakı tələblərə cavab verməyincə belə bir memorandumu deməli parlament ratifikasiya eləməyəcək. Yəni, bu insan haqları ilə bağlı məsələdir, demokratiya ilə bağlı məsələlərdir ki, burada əksinə ötən ilə müqayisədə bu ilin hətta yaxın birinci həftəsində belə ciddi pisləşmə müşahidə olunmaqdadır. Məsələ bundan ibarətdir ki, bu sənədi mənim müşahidələrim onu göstərir ki, ümumiyyətlə Azərbaycan hakimiyyətinin yüksək vəzifəli şəxsləri, bəlkə də başda prezident olmaqla və onun qərarlarına təsir edən bəyanatını yönlü qüvvələr bu sənədin imzalanmasına maraqlı deyirlər. İstənilən halda mən sizə deyim ki, bu sənəd heç də elə böyük ciddi və dəyişiklərə də gətirib çıxaran deyil. Onsuz da bu assosiativ saziş deyil, bu dərinləşdirilmiş və hər tərəfli azad ticarət sazişi deyil. Bu sadəcə olaraq bir memorandumdur, bir əməkdaşlıq memorandumdur ki, onun üzərində daha çox iqtisadi, ticari və enerji məsələləri üzəsini tapıbdır və bu baxımdan bu sənədin imzalanması əslində siyasi səhnədə ciddi dəyişikliklərə gətirib çıxarmayacaq. Və mən sizə deyim ki, müvafiq sənədi ötən illəri Ermənistan imzaladı. Düzdür, Ermənistandakı sonrakı proseslər, son nəticədə Ermənistan Avropa Birliyi münasibətlərinin daha da yaxınlaşmasına gətirib çıxardı. Bu yaxınlarda biz Gürcüstanda Vətəndaş Cəmiyyəti Forumunda toplaşmışdı və orada bir daha əmin olduq ki, Ermənistanda baş verən dəyişikliklər son nəticədə Ermənistanın Avropa Birliyi münasibətləri kontekstində mövqeyini xeyli dərəcədə yaxşılaşdırmışdır. Təəssüf olsun ki, Azərbaycan hazırda prosesdə çox zəif iştirak edir. Sadəcə olaraq bu prosesdə müzakirələr sadəcə olaraq belə deyim ki, müəyyən bir fəaliyyət planlarını icra etmək məqsədi ilə həyata keçirilir, real işlərdən danışmaya dəymir. Əslində, mən sizə deyim ki, Avropa Parlamentinin mövqeyini mən bölüşürəm, çünki Azərbaycanda Avropa ilə Azərbaycan arasındakı müvafiq sənəd yalnız o zaman fikir verəcək ki, ölkədə islahatlar olsun, sürədə siyasi sektorda insan haqları ilə bağlı, demokratiya ilə bağlı, seçki ilə bağlı və bunlar baş verməyincə Azərbaycanın Avropa ilə münasibətlərində həmişə gərginlik müşahidə olunacaq. Amma istisna etmirəm ki, Rusiya yönlü qüvvələr də belə hallardan çalışırlar ki, maksimum dərəcədə istifadə eləsinlər ki, ümumiyyətlə Azərbaycandan Avropa arasında hər hansı bir yaxınlaşmadan danışmağa dəyməsin. Bu prosesdə çox gözəl də idarə olundu birbaşa Kremldən. Qubad bəy, bu indi verəcəyim sual birbaşa mövzumuzla bağlı deyil və mən xatırlayıram ki, əslində siz bu mənim indi verəcəyim suala bir dəfə cavab vermişsiniz, amma izləyicilər üçün bir daha maraqlı olacaq hesab edirəm ki, biz soruşaq və sizdən cavab alaq. Siz israrla Azərbaycanın qərbə inteqrasiyasına tərəfdarsınız. Bizi indi izləyən bəlkə də minlər, yüz minlər var. Onlar üçün maraqlı ola bilər ki, niyə görə, məsələn, Qubad bəy və digər Milli Demokratik Düşərgədəki insanlar bunda israrlıdırlar. Yəni, qərbə inteqrasiya, bu qərbin təşkilatları ilə əməkdaşlıq bizə Rusiya ilə əməkdaşlıqdan daha üstün nələri verəcək, hansı faydalar verəcək? İndi
pis yaxşı belə deyə bilərlər ki, Rusiya ilə müttəfiqik, Putin gəlir bura, bizim prezident onlarınki bizimkini tərifləyir. Sadəlöv azərbaycanlıların baxışını deyirəm. Azərbaycanlılar deyir, biz istədiyimiz vaxtı gedirik Moskvada, alver eləyirik Rusiyanın başqa yerlərində ticarət qururuq, amma və qərblə inteqrasiya edəriksə biz, hətta onların bazarlarına gedərkən belə bizim onlarla rəqabət aparmaq imkanlarımız yoxdur, ucuzacaq. Bu fikirlərə sizin münasibəsi öyrənmək istərdik bir peşəkar kimi. Əvvəla qeyd eləmək istəyirəm ki, bu münasibət, bu məsələyə münasibətdə yaxın və uzaq belə deyək ki, dövrə hesablanmış bir baxış olmalıdır və bu adamlar ki, düşünürlər ki, bugün Rusiya bizim üçün əlverişli bazardır, orada biz ticarət qururuq və bu çox qeyd edərdim ki, qısa bir müddətli dövrə bir baxışdır və Rusiya uzun müddətli dövrdə iş var, bizim üçün əlverişli bazar olmayacaq. Və biz iqtisadi problemlərimizi Rusiya ilə inteqrasiya müstəvisində həll edə bilməyəcəyik. Çünki hal-hazırda Azərbaycan nefti, onsuz da qazı Avropaya istiqamətlənibdir və eyni zamanda Azərbaycanın ixalında da Avropa Birliyi ölkələrinin payı artıq 40%-dən çoxdur. Yəni, kifayət qədər bu bazara inteqrasiya imkanları və potensialı var, onu demək istəyirəm. Amma uzaq baxanda biz Azərbaycanı hansı coğrafi məkanda olmasından asılı olmayaraq, hansı siyasi müstəvidə görürüksə, bu Azərbaycan gələcəyinə bizim bir növ tövbəmiz ola bilər. Və mənim düşüncəmə görə Azərbaycan gələcəyi demokratiya, insan haqlarına hürmət edən və eyni zamanda azad və ədalətli seçkilər keçirən və bütövlükə götürəndə iqtisadiyyatında innovasiyalar, iqtisadiyyatında eyni zamanda deyək ki, texniki tərəqqi əhəmiyyətli rol oynayan təhsili, səhiyyəsi daha inkişaf etmiş və eyni zamanda insanların sosial-iqtisadi tərəqqiyə çıxış imkanları geniş olan bir məkanlarla Azərbaycanı görmək istəyirəm. Yəni, Azərbaycan o zaman inkişaf etmiş, gəlişmiş bir dövlət olacaq ki, təbii ki, Azərbaycanda da innovasiyalar olsun, Azərbaycanda da yaxşı təhsil olsun, Azərbaycanda da yaxşı səhiyyə olsun. Nəyə görə insanlar deyək ki, Avropada təhsil almaq üstünlük verirlər, nəyə görə insanlar Almaniya müalicəyə müraciət edirlər və gedib öz sağlamlıqlarını Alman həkimlərinə etibar edirlər. Nəyə görə insanlar gəzmək üçün Avropaya gedirlər, çünki orada bir azadlıq var, bir orada belə deyək ki, insan haqlarına hörmət var. Və bu bütün bunlar demək əsas verir ki, bizim yeganə alternativimiz Avropa ilə inteqrasiyadan keçir. Və eyni zamanda Rusiya tarixən zaman-zaman Azərbaycan üçün problemlər yaradıb. Yəni, bu Qarabağ problemi bizim göz qabağımızdadır və bu Qarabağ problemi yalnız Azərbaycan Ermənistan münaqişəsi kimi təqdim olmalı deyil və bu problemin bu Qarabağ müharibəsində Rusiyanın rolu, eyni zamanda Xocalı soyqırımında Rusiyanın Ermənistanda yerləşdirilmiş hərbi hissələrinin iştirakı və digər kifayət edən farklar var ki, biz deyə bilərik ki, Azərbaycana qarşı Rusiya daha amansız olub, daha qərəzli olub, ədalətsiz olub və nədən biz bundan sonra Rusiya ilə barışmalı və Rusiya ilə eyni zamanda Rusiyanın getdiyi yolla geriyə doğru addımlamalıyıq və Rusiya ilə bir yerdə çox üzr istəyirəm ifadə etmə, belə deyək ki, cəhənnəmə getməliyik. Cənnət qərbdədir və oradakı həm demokratik dəyərlər, həm insani fərdi azadlıqlar, həm də söhbətə götürəndə iqtisadiyyatdakı azadlıqlar, innovasiyalar, təhsil, inkişaf, elm, texnologiya hamısı qərbdən gəlir. Yəni, bugün biz Rusiya ilə inteqrasiyada Azərbaycan gəliyə yox, Azərbaycanı geriyə sürükləyirik. O vaxtdan mən Azərbaycan irəlidə olmasının, Azərbaycanın inkişaf etməsinin tərəfdarı olan bir şəxs kimi, bir ictimai, siyasi xadim kimi həmişə Avropa'nın tərəfində olmuşam. Əzizləyicilər, bir daha xatırladım ki, canlı yayımın qonağı İqtisadçı alim, ADR hərəkatının rəhbəri Qubad İbadoğludur. Qubad bəylə biz ölkədəki ictimai-siyasi məsələləri müzakirə edirik. Sizdən xahişimiz odur ki, canlı yayımı maksimum öz səhifələrinizdə olduğunuz qruplarda paylaşın ki, Qubad bəyin bu analizləri, təhlilləri ilə daha çox insanlarımız xəbər tutsun. O baxımdan ki, mən başlığa da çıxartmışam Azərbaycanın ASTV-nin göstərdiyi Azərbaycanda Azərbaycanı nə zaman real həyatda görəcəyik? Qubad bəy əslində bu suala cavab verir. Çünki rəsmi təbliğatda siz görürsünüz ki, müxtəlif
Böyük rəqəmlər göstərilir ki, Azərbaycan inkişaf edir, çiçəklənir, səhiyyəsi, iqtisadiyyatı və s. Amma bizim dəyərli araşdırmacımız Qubad bəyin açıqlamaları hesab edirəm ki, daha obyektivdir, daha əsaslara söykənir və biz bunlardan danışırıq. Qubad bəy, Qərblə bağlı sizin dediklərinizə tam qoşuluram və hesab edirəm ki, azca məntiqi olan, dünyadan xəbər olan, ən azı bizim bu istifadə elədiyimiz internetdən istifadə edən, düşüncəsi olan insanlar Qərbin nə olduğunu bilirlər və son illər həm yaxşı, həm pis səbəbdən çoxlu sayda azərbaycanlılarımız Qərbə üz tutur. Ən azı onlar nə sizə, nə bizə azərbaycanlılar inanmayıb, öz yaxınlarından, əzizlərindən soruşa bilərlər ki, Qərbdə insan nə deməkdir, insan hüququ nə deməkdir, iqtisadiyyatı nə deməkdir. Bu məsələnin məncə ən aydın tərəfidir. Bizi hər dəfə bu Qərbə inteqrasiya deyəndə qarşımıza belə argumentlə çıxırdılar ki, onlar uzun illərdir dövlətçilik təcrübələri var, imperiya tarixləri var, başqa ölkələrdən qəsb ediblər. Ona görə o indiki əlçatmaz vəziyyətdədirlər. Bizi MDB ölkələri ilə müqayisə edin. Nə qəribədir ki, siz bu günlərdə MDB ölkələrinin statistikasını paylaşdınız. Sosial, siyasi, sosial xüsusən həyatın müxtəlif sferalarla bağlı. Və biz oradan öyrəndik ki, heç demə Azərbaycan iqtisadi, sosial göstəricilərinə görə MDB ölkələri arasında da qüdrətli yerdə deyil. Çox istərdim ki, o statistika barəsində danışaq, məlumat verə bilərsiniz bizə ki, orada xüsusən sizi narahat edən hansı sahələrdə biz geridə qalmışdıq və ümumiyyətlə bu statistikaya nə dərəcədə güvənmək olar? Buyurun. Bu rəsmi bir statistikadır. Yəni, mən MDB Dövlət Statistika Komitəsinin məlumatları əsasında iqtisadi artım göstəriciləri ötən il üçün hansı səviyyədə olmasını təqdim eləmişəm və qeyd edeyim ki, MDB Dövlət Statistika Komitəsinin məlumatları Milli Statistika Komitəsinin məlumatları əsasında formalaşır. Yəni, bunu Azərbaycan, Rusiya, Qırğızstan, Ukrayna və digər ölkələr öz statistik məlumatlarını onlara bölüşürlər və onlar da bunu ümumiləşdirirlər MDB Dövlət Statistika Komitəsi adından. Ümumi daxili məhsulun artım tempinə görə Azərbaycan 2018-ci ildə MDB ölkələr arasında ən sonuncu yerdə qərarlaşıbdır və bu göstərici hal-hazırda bizdə 1%-ə yaxındır. Və qeyd etmək istəyirəm ki, dəki qonşu Ermənistanda 6% artım var, eyni zamanda Özbəkistanda 5,2%, Türkmənistanda 6,2%, Moldovada 4,5% kimi enerji resurslarına malik olan Qazaxıstanda isə 4,1% artım var. Yəni biz o ölkələrlə müqayisədə 4 dəfə, 5 dəfə, 6 dəfə, 7 dəfə belə deyək ki, artım keyfinə görə geridə qalırıq və bu təbii ki, Azərbaycanda hətta iqtisadi artım tempinin MDB dövlətlərlə müqayisədə aşağı olması çox hesab edirəm ki, ciddi bir narahatçılıq doğurmalıdır. Çünki Qubad bəy, üzr istəyirəm, bir dəqiqləşdirici sual verim. Düzdür, özümün də gülməyim gələcək suala. Ola bilərmi ki, Azərbaycan tərəfi desin ki, o öbürü ölkələr şişirdilmiş rəqəmlər verib, biz real rəqəmlər vermişik, ona görə belə aşağıdır. Çünki doğrudan da sizin o stat o yazdığınız məlumatdan sonra çox insanlar təəccübləndi ki, bu necə ola bilər ki, Azərbaycan bilirik vəziyyət pisdir, amma bu dərəcədə bu aşağı yer tutmaq hamı üçün təəccüblü oldu deyərdim. O mümkün deyil, çünki eyni metodologiya üzrə hesablanır və bunu nəzarətdə saxlayırlar həm beynəlxalq institutlar və eyni zamanda milli statistikaların, statistika komitəsinin özünün milli hesablar sistemi var. Yəni bu sistem artıq MDB Dövlət Statistika Komitəsinin sisteminə inteqrasiya olunubdur. Mərkəzləşdirilmiş qaydada da hesablamalar gedir, ayrı-ayrı statistik hesablamalarda bunu saxtalaşdırmaq mümkün deyil. Hətta mən sizə deyim ki, bəlkə də Azərbaycanda ola bilər ki, 1%-lik artım yoxdur, biraz onu artırıblar. Bəli. Digər ölkələr görürəm ki, saxta rəqəmlər təqdim olunubdur və bu həqiqətən vəziyyət belədir, təəssüflər olsun ki, belədir və Azərbaycanda mən sizə deyim ki, ümumdaxili məhsulun artım tempi ümumilikdə aşağı düşübdür və eyni zamanda qeyri-neft ümumdaxili məhsulun artım tempində azalma var. Yəni bu 2018-ci ilə 2017-ci ilə müqayisə edəndə açıq-aşkar görsənir. Və bunu deməyə əsas verir ki, Azərbaycanda biznes sahibkarlıq sayəsindəki inisarçılıq, korrupsiya, deyək ki, siyasi müdaxilələr, haqsız yoxlamalar, son nəticədə iqtisadiyyatın inkişafında ciddi əngəllərə çevrilibdir və bu baxımdan da Azərbaycan iqtisadiyyatı inkişaf edə bilmir. Artıq son illərdir bilirsiniz ki, 2016-cı ildə biz 3,1%
tənəzzüldən il başa vurmuşuq. 2017-ci ildə 0.1% artım olub, 2018-ci ildə hələ nəticələr bəlli deyil, amma gözlənilir ki, təxminən 1% ətrafında artım elan olunacaq. Təsəvvür edirsiniz ki, biz 2016-cı ildə itirdiyimiz 3.1%-i hələ heç 1.1%-ni belə bərpa edə bilməmişik. Qubad bəy, üzr istəyirəm. Siz dediniz ki, bu rəsmi rəqəmlərdir. Azərbaycan tərəfi də bunun rəsmi olduğunu təsdiq edir də, elədirmi? Elədir, tamam, doğrudur. Onda Qubad bəy, bir çaşqınlıq yarana bilir. Yəni, həm məndə, həm izləyicilərdə. Biz, əlbəttə, sizin kimi peşəkar deyirik bu məsələlərdə. Ona görə sizdən bir aydınlatma istəyirəm. Dövlət başçısı da çıxış edəndə eyni mənbələrə, belə deyək, eyni statistik göstəricilərə istinad edirsə, bəs necə olur ki, o ancaq inkişafdan danışır, artımlardan danışır, amma sizlər danışanda tamam başqa bir mənzərə çıxır. Yəni, istinadlar eyni yerə etsə, Qubad bəy, bu təzadı necə izah eləmək olar? Şərh vermirəm, yəni mən şərh verəndə vəziyyət, şərh verməyə ehtiyac da olur da, bir cədvəl tərtib edirik və burada hər ölkənin müdaxilə məhsulunun artım tempini göstərməklə çox iqtisadçı olmayan sadə bir Azərbaycan vətəndaşı da müqayisə əsasında görür ki, Azərbaycanın yeri hardadır. Amma Azərbaycanın deməli, rəsmiləri, o cümlədən Azərbaycan Respublikasının prezidenti həmin rəqəmi Azərbaycanda artımı, belə deyək ki, bütövlükdə Azərbaycanın bir nailiyyəti kimi təqdim edir. Əslində, bunun içərisindən seçirlər özlərinə uyğun gələnləri təqdim edirlər. Məsələn, deyək ki, indi bizə artımı sahələr üzrə baxanda görəcək ki, ən çox artım qeyri-neft sənaye istehsalındadır, təxminən 10%-ə yaxındır və bu yaxınlarda Azərbaycan Respublikası Prezidentinin yeni illə bağlı təbrik oldu və yeni illə bağlı təbrikdə Azərbaycan Respublikası Prezidenti daxili məhsulun artımından danışmadı. Bəli, mənim yadımdadır ki, Qubad bəy, təxminən 10 il bundan əvvəl ancaq elə ümumi daxili məhsul idi dillərdə. 10 il yox, bir 8 il, 7 il bundan əvvəl ancaq çıxışlarda o vurğulanırdı. Və indi qeyri-neft sənaye sektorunda artımdan danışsa da, Azərbaycan iqtisadiyyatı yalnız qeyri-neft sənaye sektorundan ibarət deyil. Azərbaycan iqtisadiyyatında nəqliyyat sektoru var, rabitası var, ticarəti var, xidməti var, kənd savatı var və digər mədən sənaye sektoru var. Yəni, bu baxımdan mən onsuz da bu genişi, bu tənəzzülü, bu vəziyyəti gözləyirdim. Çünki bildiyiniz kimi, Azərbaycanda həm də mədən sənayesində bu sürədə neft hasilatında azalma müşahidə olunur. Düz 2018-ci ilə artımdan başa vurdular, amma bu illər yəqin ki, azalma olacaq və dünya bazarındakı neftin qiyməti əgər ucuzlaşarsa, bu bütövlükdə iqtisadiyyatda tənəzzülü daha da genişləndirəcək və dərinləşdirəcək. Digər bir tərəfdən bu iqtisadiyyatda investisiyalar illər ilə artsa da əlavə dəyər yaradan sektorlara getmirlər. Yəni ki, deyək ki, muzeylər tikməklə, parklar salmaqla, heykəllər qoymaqla və yaxud da küçələri, prospektlərin adını dəyişib, abadlaşdırmaqla iqtisadiyyat yaranmır və yaxud da müdafiə gedən pul iqtisadiyyat üçün heç bir töhfə vermir. Yəni, bu vəsaitin çox olmasından irəli gələn bir problem deyil, vəsaitin düzgün idarə edilməməsindən irəli gələn problemdir. Nə qədər ölkədə korrupsiya var, nə qədər inşaatçılıq var, digər sektorlarda azad təşəbbüskarlıq pozulur və bir o qədər də Azərbaycan iqtisadiyyatında biz ciddi artım gözləyə bilməyəcəyik. Yəni, ötənilə nəzər salın, kənd sarvatında düzdə artım var, amma nəyin hesabına, inzibatçılığın hesabına bunu davamlı şəkildə saxlamaq mümkün deyil. Hamıya deyək ki, geçin, pambu vəksin, tükün əksin və yaxud da barama saxlasın. İnsanlara azadlıq vermək lazımdır. Onlar özləri seçməlidirlər ki, hansı təsərrüfat fəaliyyəti ilə məşğul olmalıdırlar. Fermerlər bu istiqamətdə illərlə təcrübəyə malikdir. Yəni, öz təcrübələrini arxalanıb qərar qəbul etməlidirlər. Bugün onlar bu yüklardan məhrumdurlar. Yəni, bunu yerli icra hakimiyyətləri həyata keçirirlər. Onların tapşırığı ilə, onların göstərici ilə, əkinçiliyi ilə məşğul olurlar. Sonda nə baş verdi? Məsələn, Azərbaycanda əkinçilik sektoru genişləndi. Örüş yerləri azaldı və son nəticədə indi Azərbaycanda heyvandarlıqda ciddi problem yarandı. Bəli. Problem var və üstədə qoyun ətinin, mal ətinin qiymətinin bahalaşması müşahidə olunmaqdadır və mən elə gəlir ki, bu il ərzində biz onu bir daha görəcəyik ki, qiymətlər əvvəlkindən müqayisədə necə artır. Qubad bəy, ənənəvi olaraq bizim izləyicilər yenə də manatın taliyi ilə bağlı sizdən soruşurlar. Mən mövzumuza birbaşa dəxli olmasa da vacib hesab eləyirəm bu sualı. Çünki hamını maraqlandıran məsələdir. Soruşurlar ki, bu il manatın taliyi necə olacaq? Əslində, bərbaşdan demək çox çətindir necə olacaq. Çünki manatın taliyinə təsir olan faktorlar barəsində
əvvəlcədən prognoz vermək demək olar ki, mümkün deyil. Sürədə dünya bazarındakı neftin qiyməti ilə əlaqədar. Düzdür, neftin qiymətinin uzlaşma var. Əvvəlkinin yeni dövrü ilə müqayisədə qiymətlər aşağı düşürdü. Amma məsələ bunlar ibarətdir ki, bu yaxınlarda Mərkəzi Bank kredit siyasətinin əsas istiqamətlərini açıqladı bu il üçün. Və həmin istiqamətlərdən də görsənir ki, manatın məzənnəsində Mərkəzi Bank dəyişiklik etmək niyyətində deyil və bu ildə manatın məzənnəsini demək olar ki, 1,7 manat 1 dollar səviyyəsində idarə eləmək niyyətindədir, izbati müdaxilələrlə buna imkan var. Görünür ki, bu siyasi qərardır və Mərkəzi Bank onu öz başına, öz deyək ki, bu kredit siyasətinin əsas istiqamətlərinə daxil eləmir və bu baxımdan da mən düşünürəm ki, manatın qiymətində, hələ ki, yaxın zamanlarda manatın dəyərində, məzənnəsində dəyişiklik gözlənilmir. Amma əgər neftin dünya bazar qiymətlərində ucuzlaşma davam eləyərsə və bu 40 dollara qədər qiymətlərin aşağı düşməsini biz müşahidə eləyərsə, o halda həm birbaşa faktorlar, həm dolayı faktorlar, yəni birbaşa valyuta gəlirlərin azalması, xarici ticarətin saldosunun mənfiyə çevrilməsi və yaxud da aşağı düşməsi, ölkədə götürəndə tədiyyə balansının da cari hesablarında mənfi saldonu şərtləndirə bilərlər və bu manata birbaşa təsir göstərən amildir. Digər bir tərəfdən bilirsiniz ki, Amerika Birləşmiş Ştatları federal ehtiyat sistemi stavkalarını çox dərəcələrini qaldırmaqla dolların mövqeyini daha güclü saxlayır. Bunlar həm də dünya bazarında neftin qiymətlərinə təsir göstərmək istəyir və digər valyutalara ucuqədən usulma Türk lirəsinə də İranın tümənlə də təsirsiz ötüşmür və qonşu ölkələrdə baş verənlərin də Azərbaycan manatına təsirlər olacaq. Hal-hazırda da var. Sadəcə olaraq Azərbaycan Mərkəzi Bankı və İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi bunlar çalışırlar ki, hələ ki neft fondunun vəsaitlərindən istifadə eləməklə valyuta bazarında sabitliyi inzibati vasitələrlə təmin eləsinlər. Bu baxımdan ki, deməli, vəziyyətdə hazır ki, situasiyanı dəyərləndirib belə bir yaxın dövr üçün demək olar ki, manatın məzənnəsində hələ ki, dəyişikliklər göstərilmir. Amma yenə deyirəm ki, bunun çox qısa bir müddət üçün prognozlaşdırmaq olar və hətta orta və uzun müddətli dövrdə manatın məzənnəsində istənilən halda dəyişikliklər olacaq və manat ucuzlaşmağa məcburdur. Qubad bəy, neftlə bağlı sualım var. Bildiyimə görə siz də yazmışdınız, hasilat azalır və məncə bu illər əvvəldən başlayıb. Dəqiqləşdirə bilərik mi, neçənci ildən artıq Azərbaycanda neftin hasilatı azalır? Əslində, Azərbaycanda neftin hasilatı 2011-ci ildən, 2010-cu ildən azalır. 2010-cu ildən. Azərbaycanda ümumiyyətlə neft gəlirləri 2011-ci ildə vəziyyətində olur. Amma ona görə ki, dünya bazar qiymətləri çox yüksəkdir. Amma 2010-cu ildən Azərbaycanda neft hasilatı azalmağa deməli doğru bir kurs başlayıbdır və bu ilə davam edir. Əgər biz deyək ki, indiki göstəricimizi təbii ki 2010-dan 2011-dən 2012-dən müqayisə edəndə bu nəticəyə gələ bilirik. Amma bilirsiniz ki, 2017-ci ilin sentyabrın 14-də yoxsa bilmirəm 11-də Azərbaycandan deməli xarici neft şirkətləri arasında Azərbaycan Çıraq Günəşli Yatağının istismar müddətinin 2050-ci ilə kimi uzadılmasına dair bir saziş imzalandı və həmin saziş çərçivəsində müəyyən sərmayələr cəlb olunmaqla çalışırlar ki, Azərbaycanda neft hasilatını deməli, indiki halda sabitləşdirsinlər və bu prosesə hələ ki, nail olublar. Yəni, Azərbaycanda neft hasilatı əvvəlkilərlə müqayisədə azalmır. Hələ ki, 2018-də deyək ki, 2017-də müqayisədə az da olsa artım var. Amma 2019-da gözləntilər ondan ibarətdir ki, neft hasilatı 2018-də müqayisədə azalacaqdır. Düzdür, ciddi azalmadan söhbət getmir, ciddi azalma yalnız 2010-dan 2011-ci ilə müqayisədə ortalığa çıxır. Yəni, istənilən halda burada miqdar məsələsi də və qiymət məsələsi də əhəmiyyətli rol oynayacaq. Qubad bəy, bəs qazdan nə xəbər var? 2019-da səhv eləmirəmsə demişdilər ki, bu işə düşəcək o qaz müqabiləsi. Qaz hasilatı artır. Əmtəli qaz hasilatı 2018-ci ildə 2017-ci ilə müqayisədə təxminən 6%-ə yaxın artıbdır və gözlənilir ki, bu artım bu ildə davam edəsin və növbəti illərdə Şahdəniz 2-nin istismarından sonra artıq qaz hasilatı deməli, artıma doğru start götürübdür. Və yəqin ki,
müəyyən müddətdən sonra deyək ki, Ümid və Abşeron yataqlarında istismarı son nəticədə qaz hasilatındakı artımı daha da sürətləndirə bilər. Amma əvvəlcədən deyim ki, qaz ciddi maliyyə mənbəyi deyil. Məsələn, deyək ki, bu 20 oktyabr ayında olan məlumata görə Azərbaycan Azərbaycan günəşli yatağından çıxarılan neftin satışından təxminən 126 milyard dollara yaxın vəsait əldə edibdir. Amma Şahdəniz yatağından bu ilin oktyabr ayının birinə olan məlumata görə cəmisi 2,5 milyard dollar qazanc əldə edibdir. Yəni ki, 60 dəfədən az. Qazla nefti mübahisə eləməyə dəyəmir. Yəni, qaz daha çox siyasi məhsuldur, nəinki iqtisadi məhsul və qaz hasilatı artsa da, Azərbaycanda qaz hasilatının artımından əldə edilən gəlirlər neft hasilatından itirilənlərin heç bir onda birini də təmin edə bilməyəcək. Yəni, qaz hasilatından biz böyük pullar gözləməyə deyilik. Əslində, orada böyük pullar da yoxdur. Qubad bəy, bir maraqlı məsələni soruşmaq istərdim sizdən. Birinci, ikinci devalvasiya vaxtı izləyicilər də, siz də, mən də şahid olduq ki, dövlət başçısı səviyyəsində belə fikir açıq səsləndi ki, biz neftin qiymətinin bu dərəcədə tez və bu şəkildə aşağı düşəcəyini gözləmirdik. Bu həm də onun etirafı idi ki, biraz arxayınçılıq var idi iqtisadi, sosial həyata baxışda ki, neft pulları ilə kompensasiya edilir, bir şəkildə cəmiyyət idarə olunur və açığı, belə ümidlər var idi ki, bu şok terapiyadan sonra hökumət iqtisadi sahədə bir liberallaşma edəcək, yumşalma edəcək, istər monopoliya, istər iqtisadiyyatın digər sahələrində və o müddətdən artıq xeyli vaxt keçib, artıq 2 ili ötdü. Amma sizin səsləndirdiyiniz rəqəmlər və verdiyiniz şərtlər onu deməyə əsas verir ki, o iki müsibət də, belə deyək, hökumətə öz fəaliyyətində dəyişiklik eləmək üçün əsas olmadı. Niyə? Yəni, nəsə yenə də bir arxayınçılıq var ki, neftin qiyməti artacaq və yaxud da gözə görünməz qüvvələr gəlib Azərbaycandakı bu sosial-iştimai gərginliyi aradan qaldıracaq. Bilirsiniz, əslində bu hakimiyyət özü başa düşür ki, müvəqqəti olaraq ölkəni idarə edir və çalışır ki, daha qısa bir müddətdə daha çox gəlirləri mənimsəsin, deyək ki, büdcə vasitəsilə talan eləsin və son nəticədə deyək ki, neft pullarını daha çox büdcəyə və büdcədən də tikinti layihələrinə, investisiya proqramlarına yönəltməklə Rusiya vasitəsilə deyək ki, talan eləsin. Bu proses 1 il, 2 il belə deyək ki, səngidi. 2015-2016-cı ildə biz müşahidə elədik ki, neft pulları daha az dövlət büdcəsinə transfer olundu və dövlət büdcəsi biraz optimallaşdırıldı, xərclər özü də rasionallaşdırdı. Amma 2017-dən artıq yeni qiymətlər və qiymət artımının 2018-ci ildə davam edən əvvəlki iştahını yenə də özünə qatdı və daha çox tikintiyə 2017-ci ildə təxminən 5 milyarddan çox, 2018-ci ildə daha çox 5 milyarddan çox, 2019-cu ildə isə 6,8 milyard manat vəsait ayırdılar. Yəni, bunu deməyə əsas verir ki, neft pulları əsasən tikinti sektorunda, infrastruktur layihələrində əridilir, mənimsəlilir. Bu da bir növ fürsətçilik və merkantilist yanaşmadır və bu hakimiyyət də bunu illərlə nümayiş elətdiribdir və bu xislətindən də əl çəkmir. Bunlar çalışırlar ki, belə bu dövrdə qazanılmış pulları da özləri xərcləyib ondan daha çox faydalana bilsinlər və ondan daha çox bəhrə götürsünlər. Yəni, bunu uğurlamaqla, talam eləməklə, mənimsəməklə. Bu siyasət davam edir sadəcə olaraq. Ona görə qaz məsələsi sadə görüntü xarakterli məsələdir. Müəyyən hesabatlar üçün lazımdır. Azərbaycanda siyasi iradə yoxdursa, islahatla bağlı orada nəsə dəyişiklər gözləməyə dəyir. Məsələn, mən prezidentin yeni ilə bağlı çıxışını izlədim. Orada da islahatdan danışılmadı və yaxud da islahatla bağlı hər hansı bir. Ümumiyyətlə, bu illə bağlı heç bir söz deyilmədi, hətta formallıq naminə bir şey deyilmədi. Hər hansı bir vəd verilmədi. Azərbaycanın ən çox bir islahata ehtiyacı olan sahələrdən biri bilirsiniz ki, hüquq və məhkəmə sistemidir, ədliyyə sistemidir. Belə bu emanın çəkdiyi əziyyətdə, istirablarda Azərbaycan xalqının bundan bağlı narahatçılığı da məhz Azərbaycanda normal, müstəqil məhkəmə hakimiyyətinin olmamasından, ədliyyə sisteminin düzgün qurulmamasından irəli gəlir. Yəni, bu sahədə ümumiyyətlə islahatlardan danışmaq, heç kəs danışmır. Hətta yol xəritələri hazırladılar, onlar içərisində də məhkəmə hüquq sistemi ilə bağlı heç bir islahat və yaxud da dəyişikliklə əlaqəli
bir böhtəlik də nəzərdə tutulmayıbdır. Digər bir tərəfdən siyasi sistemin istiadına ehtiyaclar var. Bu həm seçki sistemi, həm tövbədə siyasi fəaliyyətlə, parlamentin və digər ilişkilərin fəaliyyəti ilə bağlı islah sayəsində də heç bir dəyişiklik gözlənilmir, heç bir vəddə verilməyib. Yəni, bunu deməyə əsas verir ki, yaxın dövrlərdə də əvvəlki illərin həm iqtisadi, həm siyasi, həm hüquqi müstəvidəki siyasətlərdə dəyişiklik baş verməyəcək. Kimsə gözləyir ki, 2019-cu il 2018-dən yaxşı olacaq. Necə ki, biz gözləyirik 2018-dən, 2018-2017-dən yaxşı olacaq, əksinə oldu. Və bu ildə mənim elə bir yaxşı gözləntilərim yoxdur, yəni bu müstəvidə. Və hesab edirəm ki, nə qədər ki, islahatlara ictimai tələb yoxdur, təsir yoxdur, təzyiq yoxdur, bir o qədər də Azərbaycan hakimiyyəti islahatlara getməyəcək. Qubad bəy, bir məqamı soruşum sizdən. Bu neftdən kifayət qədər Azərbaycana gəlir-gəlir, pul gəlir və bizi bir məsələ düşündürür ki, bu qədər pul, bunlar öz ehtiyacların həm qanuni, həm qanundan kənar ehtiyacların neftdən gələn gəlirlərlə ödəməyə qabildirlər və bunların üzərində onsuz hüquq mühafizə orqanları işləmir, vətəndaş cəmiyyətinin, siyasi partiyaları ümumiyyətlə eşitmirlər, cəmiyyətin səsini eşitmirlər. Yəni, onlar neftdən nə qədər uğurlasa da onsuz biz cəmiyyət olaraq bir şey eləyə bilmirik. 3 milyard offshore-lara pul çıxardıblar, elə ancaq bizim gücümüz hələ ki tənqidlərə çatır. Hüquq mühafizə orqanları bununla bağlı addım atmır. Burada bir məqam düşündürür mənə. Bir halda ki, bunlar neft pulları ilə öz ehtiyaclarını ödəyə bilir. Niyə görə cəmiyyətin başqa sahələrinə bir belə deyək, azadlıq vermirlər? Başqa sahə deyəndə mən iqtisadi sahələri nəzərdə tuturam. Əlbəttə ki, siyasi azadlıqları bunlar vermək ağıllarından da keçmir. Məsələn, qoy bu qoyunçuluğa, baramaçılığa, nə bilim, pambıqçılığa, tikintidə insanlar öz dolanışıqların və öz həyatlarını təmin etsinlər. Səndən də, yəni sən deyərkən mən hakimiyyəti nəzərdə tuturam, razı qalsınlar. Buna mane olan məsələ nədir? Nədir bu problemin kökündə? Siyasi idarəçilik məsələsidir və siyasi texnologiya məsələsidir. Natiq bəy, şəxsiyyət azadlığı nə zaman təmin olunur, əgər mənim mülkiyyətim varsa? Təbii, təbii. Liberalizmin təməl prinsiplərindən biri ki, mülkiyyət toxunulmaz olmalıdır. Sahibliyim varsa və mülkiyyət sahibliyimə mənim deyək ki, təminatım varsa məhkəmə ilə, dövlətlə və digər institutlarla, onda mən şəxsiyyət baxımından çox azad olacaq və fərdi azadlıqlar da son nəticədə genişlənəcək. Bunlar istəmirlər ki, özlərindən başqa Azərbaycanda mülkiyyət sahibləri olsun. Və baxın, hətta öz aralarında mülkiyyət uğrunda savaş gedir. Çalışırlar ki, bir-birinin deyək ki, əmlaklarını, bir-birlərinin aktivlərini ələ keçirsinlər. Bu sahədə indi son illər daha çox öndə olan Paşa Holdingdir. Bilirsiniz ki, ölkədə mülkiyyətin, əmlakın, aktivlərin ekspansiyasını aparır. Yəni ki, onu bilə bilir ki, öz nəzarətinə keçirilməsi istiqamətində 2018-ci ildə xeyli işlər gördülər. Yəni, bütün bunlar ancaq o siyasi məqsədlərə yönəlibdir. Ona görə istəmirlər ki, sadə Azərbaycan vətəndaşı başını salsın aşağı, qazansın və onun mülkiyyəti olsun, əmlakı olsun, onun hər hansı bir aktivi olsun və son nəticədə o özünü daha rahat, daha azad, həm şəxsiyyət baxımından, belə deyək ki, fərd baxımından daha təminatlı hiss eləsin. Çünki onlara elə insanlar lazım deyil, elə insanlar üzərinə potensial rəqib kimi görürlər ki, onların müəyyən vəsaitləri var, əmlakı var, mülkiyyəti var, eyni zamanda azadlığı var. Ona görə buna yol vermirlər. Və ölkədəki təhsil sistemindəki problemlər də, səhiyyədəki və digər sektorlarda müşahidə olunan çətinliklər də hamısı həm o siyasətin tərkib hissəsindən biridir ki, insanlar avam olsunlar, insanlar deyək ki, güc olsunlar, onların heç bir şəxsiyyətinin təminatı üçün deyək ki, mülkiyyət sahibliyinə imkan verilməsi. Məsələn, bu yaxınlarda Bakı Gəncə qatarı özü bir məsələ idi, bir tamaşa idi də bilirsiniz, Avropadasınız və özünüz görmüşsünüz sürət qatarı deyəndə nələr nəzərdə tutulur. Yəni, saatda 80 kilometrlə gedən bir qatarı təm tərəvələ yola salmaq, nə bilir, möhtəşəm qarşılanma mərasimi keçirdilər. Qubad, mən də zarafata yazdım ki, heç Yuri Gagarin kosmosu fəth eləyəndə bu şəkildə onun təm tərəvəli, belə deyək, paradın keçirilməmişdi. Doğrudan da saatda 70-lə, 80-lə gedən qatarı biz gördük ki, 21-ci əsrdə
bayram tədbiri kimi qeyd elədi Azərbaycanda. Hətta mən müqayisədə aparmışdım deyək ki, Rusiya ilə, Özbəkistan ilə, Türkiyə ilə müqayisədə iki dəfədən çox sürət aşarıdır. Və bunu ilin hadisəsi adlandırmaq nəyə hesablanmışdı? Yəni, insanları daha çox avam yerinə qoyurlar ki, yəni bu adamlar bilmirlər ki, sürət qatarı nədir. Və bizim kimlər də bunu deyəndə, bu barədə məlumatları bölüşəndə, sizin kimləri təbii ki, hakimiyyətin maraqlarına uyğun gəlmir və ona görə də azadlıqları məhdudlaşdırmaqla məşğuldurlar. Mətbuatı vətəndaş cəmiyyətini hökumətləşdirməklə, özlərinə çəkməklə, nəzarətdə saxlamaqla istəyirlər ki, proseslərə daimi müdaxilə imkanları olsun. Və bugün indi biz mehmanla danışdıq. Təbii ki, vətəndaş cəmiyyətinin, azad mətbuatın burada bir rolunu görməliydi ki, onun hüquqlarının qorunmasında, müdafiəsində. Azərbaycanda İctimai Komitə var, Ədliyyə Nazirliyinin nəzdində həyatda fəaliyyət göstərir və orada vətəndaş cəmiyyətinin təmsilçiləri var. Amma bugün o adamlar müstəqil olaraq gedib, mehmanın vəziyyəti ilə yerində tanış olub, heç olmasa bir ictimaiyyəti məlumatlandırmaq, bunların funksiyalarıdır, öhdəlikləridir. Amma bunu etmək hüquqlarına malik olsalar da edə bilmirlər, çünki müstəqil deyirlər. Ölkədə bu institutlar hamısı müstəqilləşməlidir, azadlıq olmalıdır və bunların hamısında kökü məhz fərdin azadlığından gəlir. Əgər fərdin azadlığı yoxdursa, toplumun azadlığını təmin edə bilməyəcək. Tamamilə yəni, doğru. Tamamilə. Bunlar bunu düşünərək, birinci növbədə fərdlərin azadlığını məhdudlaşdırmaqla çalışırlar ki, bütövlükdə toplumun azadlığını məhdudlaşdırsınlar və açıq cəmiyyətin formalaşmasında imkan verməsinlər. Və ölkədə insanın inkişafı üçün yalnız məktəblər, valideynlər rol oynamır, həm də cəmiyyət rol oynayır. Və əgər ölkədə açıq cəmiyyət yoxdursa, onda bizim Orta Azərbaycanlığı inkişafdan geri qalır. Yəni, sosial-iqtisadi tərəqqiyyət çıxış nöqteyi nəzərindən, fərd azadlıq baxımından onlar digər ölkələrin vətəndaşlarla müqayisədə çox geridədirlər. Və bu da siyasi hakimiyyətin məqsədlərindən biridir. Siyasi hakimiyyət yalnız iqtisadiyyatdakı problemləri ilə, siyasətdəki problemləri ilə ölkəni müxtəlif reytinglərdə, cədvəllərdə sonuncu yerə qoymayıb. Həm də insanın inkişafının qarşısını almaqla, Azərbaycan vətəndaşlarını inkişafdan geri saxlamaqla ölkəni çox bərbat bir vəziyyətə qoyubdur. Məsələn, bu yaxınlarda mən pensiya ilə bağlı hesablamalar aparmışdım və bəlli olur ki, rəsmi statistik məlumatların əsasında Azərbaycan əhalisinin, yəni dünyasını dəyişənlərin 30%-dən çoxu pensiya yaşına çatmamış vəfat edirlər. Və bu günləri Azərbaycanda gözlənilən pensiya müddəti 7,5 ildir. Amma bu Belarusda 14 ildir. Nəyə görə? Çünki pensiya yaşı aşağıdır, orta ömür müddəti yuxarıdır. Biz də pensiya yaşında qaldırıblar. Orta ömür müddətinə görə də biz MDB-də ən aşağı yerlərdən birini tuturuq. Ona görə bu gün Azərbaycanda hətta 30% əhalini kənara qoyub, deyək ki, 70% əhali pensiya yaşına çatıb pensiya almaq üçün onun orta deməli gözlənilən pensiya müddəti kişilər üçün cəmisi 6 ildir. Yəni 45 il işləyirsən. Bəli, 40 il 45 il işləyirsən və 40-45 il ərzində sənin ödədiyin sosial sığorta ayırmalarının yalnız 6 ildə müəyyən bir hissəsini ala bilirsən. Yəni bu ölkədə yalnız siyasi azadlıqlar problemi deyil, həm də sosial ədalət problemi var bu ölkədə, rifah problemi var. Və bu qədər zəngin, bu qədər təbii sərvətlər olan, gəlirlər olan və coğrafi baxımdan yaxşı mövqeyi olan bir ölkənin vətəndaşları bu günləri yalnız siyasi, iqtisadi azadlıqlardan deyil, həm də sosial ədalətsizlikdən ciddi əziyyət çəkir. Doğrudur. Qubad bəy, bizim izləyicilərimiz bir vacib məsələni də soruşur sizdən. Deyirlər ki, Gürcüstanda Siski ərəfəsində bank borclarının bir xeyli hissəsinin bağlanması ilə bağlı yeni hakimiyyət vəd verdi və onun icrasını artıq başlayıblar. Ermənistanda da yeni hakimiyyət bu bank borclarının ödənməsi ilə bağlı yumşaldıcı proqram hazırlayır. Azərbaycanda deyirlər, soruşurlar, niyə bu olmur və bizim iqtisadi imkanlarımız nə yerdədir biz bu problemlərin aradan qaldırılması və yaxud ən azı yüngülləşdirilməsi üçün iqtisadi imkanı varmı dövlətin? Bəla bunun siyasi tərəfini izah edeyim və qeyd edeyim ki, həm Gürcüstanda, həm Ermənistanda baş verənlər onu göstərdi ki, orada xalqın iradəsindən yuxarı hakimiyyət yoxdur.
yəni xalqın iradəsi qərarların qəbulunda əsas rol oynayır. Bu baxımdan Azərbaycan təksinə də Azərbaycan hakimiyyəti xalqın iradəsindən çox yüksəkdədir. Və xalqın iradəsi ilə nə seçkidə hesablaşırlar, nə də ki, indiki belə ictimai qərarların qəbulunda, o cümlədən maliyyə, bank, borc məsələlərində xalqın iradəsi ilə hesablaşmırlar o baxımdan. Çünki ilk növbədə bu seçkidə hesablaşmalıdır ki, son nəticədə belə qərarlara deyək ki, xalqın iradəsi və istəyi əsasında onlar rəvac versinlər və bu baxımdan burada bir siyasi problem var. Maliyyə baxımından təbii ki, maliyyə potensialına görə Azərbaycan Gürcüstandan da, Ermənistandan da qat-qat yaxşı bir vəziyyətdədir. Ən azı neftkərləri hesabına biz buna nail ola bilərik və kifayət qədər bu sahəyə vəsait ayırmaq, kreditləri geri qaytarmaq üçün Azərbaycanda imkanlar var və mən demirəm ki, bunların hamısını bağlamaq lazımdır. Ən azı az təminatlı təbəqənin 5000 manata qədər, 10000 manata qədər hissələri qruplaşdırıb qaytarmaq olar. Çünki bu kreditlər zaman-zamanda bir böyük mahnaçı olubdur, maliyyə mahnaçası və o keçmiş və indiki bank rəhbərləri böyük miqdarda pulları deməli faizsiz, uzun müddətli kreditlərlə mənimsəyiblər və mən hesab eləmirəm ki, onlara bağışlamaq lazımdır. Onlar təbii ki, gəlib qaytarmaq. Bugün bundan əziyyət çəkən kifayət qədər insanlar var və onlar milyonlarla da Azərbaycanda 3000, 5000, 1000 dollar və yaxud da 10000 manat vəsait götürüblər. Amma indiyə qədər bir 20000, 30000 qaytarıblar, amma hələ yenə də borcludurlar. Çünki elə bir sistem qurublar ki, bunlar ömrünün axırlarına kimi borc ödəmək məcburiyyətində qalırlar və hər gün də biz məlumatlar alırıq ki, həmin adamları məhkəməyə çəkirlər, qərarlar qəbul edirlər. Cərmələr, peniyalar üstünə gəlir və müəyyən əmlakın müsadirəsi və digər istiqamətlərdə problemlər yaranır. Amma yenə deyirəm ki, bu problemin həlli siyasi məsələdən keçir və nə qədər ki, Azərbaycan hakimiyyəti xalqın iradəsindən özünü üstün tutur, nə qədər ki, xalqın iradəsi Azərbaycanda hakimiyyətin formalaşmasında rol oynamır, bir o qədər də bu problemin həllini gözləməyə dəymir. Məncə bu həm də Qubad bəyin bir siyasi mesajı idi əziz izləyicilər. Deməli, kimlər ki bu problemlərdən istər bank problemi olsun, istər pensiya məsələ təminatı olsun, istər maaş məsələsi, bundan təkcə şikayətlənmək, burada suallar yazmaq vacibdir, amma xalq öz iradəsini göstərməlidir siyasi təşkilatlanma ilə, aksiyalarla və müxtəlif formalarla Azərbaycan cəmiyyəti öz varlığın göstərməlidir hakimiyyət qarşısında. Nəinki Azərbaycan kimi, belə deyək, xalqın iradəsinə zid formalaşan hakimiyyətlər, hətta demokratik hakimiyyətlər, onları xalq biraz boş buraxanda istədiklərini eləyir, ona görə xalqın onlar üzərində kontroluna ehtiyac var. Qubad bəy, bu qatardan söz düşmüşkən, mən Bakı-Tiflisi-Qars qatarını xatırlatmaq istəyirəm. Bir neçə dəfə mən özüm belə həm zarafata, həm də kontrol xatirinə yazdım ki, bu qatar deyəsən elə bir dəfə baş götürdü, çıxdı getdi, xəbər tuta bilmədi. Necə oldu bu qatar? Doğrudan necə oldu o qatar və o xətt işləyirmi, işləmirmi, hansı problemlər var? Yoxsa o təmpəraqlı açılışla deyildiyi kimi o milyonları Azərbaycana bəxş etməklə məşğuldu? Əslində müəyyən yük daşımalarında istifadə olunur. Düzdür, Türkiyə ilə əlaqələr baxımından o qədər də ciddi dəyişiklər yoxdur. Amma Azərbaycan-Gürcüstan arasında yük daşımalarında həm qatarların sürəti baxımından, həm də ki, o yüklərin özünün həcmi baxımından müəyyən dəyişiklər var. Amma hələ də bilirsiniz ki, o yol həm də sərnişin daşımalarına xidmət eləməlidir, hələ də sərnişin daşımalarına bağlı. Qatarın fəaliyyəti təmin olunmuyubdur və yaxın zamanlarda da yəqin ki, biz bunu görməyəcəyik. Çünki bu layihə çox gecikdi və çox qınaq obyektinə çevrildi. Ona görə də layihə başa çatmamış, belə deyək ki, layihənin açılış mərasimi oldu. Əslində, mən sizə deyim ki, Gürcüstan və Türkiyə arasındakı yolların çəkilişində hələ də deməli, əlavə işlərə... hələ də başa çatdırılmayıbdır və o baxımdan indiki halda bu sahədə ciddi dəyişiklər də gözləməyə dəymir. Qubad bəy, Türkiyəyə yük daşınırmı? Ürəyimiz sakitləşsin. Heç olmaya az da olsa gedirmi, yoxsa orada hələ iş gedir? Bu barədə statistik məlumatlara malik deyiləm. Mən bildiyim qədər hələ ki getmir və o yol tam şəkildə istismara verilməyibdir. Sadəcə olaraq yolun düzdə əsas hissəsi hazırdır, amma xüsusilə də Türkiyə ilə
Gürcüstan arasında olan hissəsi relyef baxımından çox çətin bir hissə idi. Orada çox az məsafə idi. Səhv eləmirəmsə 29 kilometr idi Qubad bəy. Bu qədər müddət o niyə düzəlmədi, o da bir sirr olaraq qaldı. Çünki layihə uzandıqca daha çox vəsait ayrılır, daha çox vəsait mənimsənilir. Yəni korrupsiya, ən böyük problem korrupsiyadır. Təşəkkür edirəm Qubad bəy, çox sağ olun bizim verilişə qatıldığınız üçün, suallarımızı cavabladığınız üçün. Əziz tamaşaçılar, sizə də təşəkkür edirəm. Bir daha xatırladım ki, canlı yayımın qonağı, iqtisadçı alim, ADR hərəkatının rəhbəri Qubad İbadoğlu idi. Çox sağ olun dəvətə görə Natiq bəy, minnətdaram. Təşəkkürlər, gecəniz xeyirə qalsın. Sağ olun.